izleyen herkesten videonu beğenip kanala abone olmağı xayiş edirik ve haberleri izleyerek fikirlerinizi rəy bölmesində qeyd edin. Fransa Senatı hökuməti Dağlıq Qarabağı tanımağa çağıran qətnamə qəbul edib. Axaraz xəbər verir ki, sənədə 305 senator dəstəkləyib, yalnız bir nəfər əleyhinə səs verib. Qətnamə tövsiyə xarakteri daşıyır. Kremlin sözçüsü Dmitri Peskov Türkiye Prezidenti Recep Tayyip Erdoğan'ın Rusya lideri Vladimir Putin'le bölgedeki diğer ülkelerle yanaşı Dağlıq Qarabağda ateşkesin korunması için sayıların genişlendirilmesi imkanlarını müzakirə etdiyi barədə açıqlamasını şərhsiz koyup. Oxu24.com haber verir ki, Peskov jurnalistlerin mesele barədə sualını dünən gecə mesajda söylediklerimizin haricinde size daha çok şey deyə bilmərəm formasında cevaplandırıp. Qeyd edək ki, Erdoğan parlamentdeki çıxışında Dağlıq Qarabağda sülhün təmin olunmasında Rusiya ve Türkiye'den başka diğer ülkelerinde iştirak edebileceğini söylemişti. Florida'da desek ermənilər papaqlarını karşılarına koyup ciddi şekilde düşünmelidiler ki, gelecek siyasetleri necə olacak, hansı şekilde qurulacak. Ermənilər indi başa düşüb ki, hərbi yolla bizim torpaqlarımızı anneksi etmek mümkün olmadı. Onlar dediğinden farklı olarak indi Azərbaycan ərazilərində ermənilərin təhlükəsliyini təmin etmələrinin hərbi elementleri dağıdılıb ve aradan kaldırılıb. Onlar hərbi vasitelerle məqsədlərinə çatmaq niyetindən əl çəkməsələr, bu onlar için daha pis olacak. Yox, əgər konstruktiv xətt seçsələr, bu imkan yaradacak göz iqtisadi problemlerini həll etsinlər, bununla məşğul olsunlar. Yeni Sabah.az haber verir ki, bu fikirleri sabiq Xarici İşlər Naziri Tofiq Zülfiqarov Ermənistanın bundan sonra atacağı addımlar ve bu ölkədə müşahidə olunan siyasi prosesler haqda ehtimallarını dilə gətirərkən deyib. Sabiq nazir qeyd edib ki, ermənilər indi böyük təhlükə qarşısındadır. Hətta ermənilər Xan kəndinə qayıdırlar, amma sual olunur, niyə qayıdırlar? Çünki çoxu qohum əqrabasını müharibədə itirib. Ola bilsin ki, onları axtarmağa, barələrində məlumat almağa qayıdıblar. Bəlkə sabah əşyalarını toplayıb qayıdacaqlar. Mən nəzərə alıram ki, belə müharibədən sonra orada yaşamaq arzuları insani baxımdan azdır. Bəzən bizdə qeyd edirlər ki, onlara Rusiya vətəndaşlığı veriləcək. Mən sizə əmin edirəm ki, onlar vətəndaşlığı alan kimi qaçıb Rusiyaya gedəcəklər. Yəni, nə Ermənistanda, nə də Xan kəndində yaşayacaqlar. Çünki ermənilərin problemləri çoxdur. Düşünürəm ki, baş nazir Nikol Paşinyan indi daha çox bu problemlərlə məşğul olacaq. Zülfiqarov Nikol Paşinyanın erməni ictimaiyyəti tərəfindən ciddi tənqid atəşinə tutulmasına da diqqət çekip. Ona xain de deyiblər, ama biz görürük ki, Paşinyanın ermeni cemiyeti daxilinde desteği kalıp. Bu baxımdan Paşinyan özü beyan etdiyi kimi azı 6 ay hakimiyyette kalmaq niyetindedir. İstisna etmirəm ki, bundan sonra hakimiyyetini koruyup saxlaya bilər. Son hadiseler gösterdi ki, Ermənistanda Rusperest müxalifəti heç kəs dəstəkləmədi. Bu da real faktor. Deməli, Paşinyan ola bilsin ki, bir müddət hakimiyyette kalacak. Erməni kütləvi informasiya vasitələrində işğaldan azad edilmiş Kəlbəcər rayonu ilə Ermənistanın Vardenis rayonunun sərhəddindən foto ve videolar yayılıb. Yeni Sabah.az haber verir ki, həmin ərazidə erməni tərəfi dəmir qapı yerləşdirib ve onu qırmızı rəngə boyayıb. Məlum olub ki, ermənilərin hazırda iki ölkənin sərhəddi kimi göstərdikləri yer Azərbaycan ve Ermənistanın bu ərazidəki real sərhədlərindən xeyli fərqlənir. Ermənilər Zod Qızıl yatağını, hansı ki 70% Azərbaycan ərazisindədir, özününkiləşdirmək üçün İki ölkə arasındakı sərhəddi irəli çəkiblər. Rəsmi Paris'in Dağlıq Qarabağın müstəqilliyini bir tərəfli tanıması nə Ermənistana, nə Qarabağ xalqına, nə də Fransanın özünə fayda verməyəcək. Oxu24.com xəbər verir ki, bu barədə Fransa Xarici İşlər Nazirliyinin ölkə senatının Dağlıq Qarabağın müstəqilliyini tanımağa çağıran məsləhət xarakterli qətnaməsi ilə əlaqədar verilən açıqlamada bildirilir. Audio.
Bizim ordumuzun 80% yoxdur, ordu dağıdılıb. Azxəbər.com Nüsama istinadən verdiyi xəbərə görə bunu bugün Ermənistanın sabiq başnaziri Qrant Baqratyan jurnalistlərə deyib. O qeyd edib ki, Ermənistan ordusuna məxsus çoxlu sayda hərbi texnika Azərbaycan ordusunun əlinə keçib. Bu məğlubiyyət deyil, bu darmadağın olmaqdır, deyə o əlavə edib. Dağlıq Qarabağda hərbi əməliyyatların getdiyi günlərdə İran ərazisinə adladığı iddia edilən erməni hərbiçiləri barədə məlumat təsdiqini tapmayıb. Oxu24.com bildirir ki, bu barədə Facebookda Ermənistan-İran parlamentlərarası dostluq qrupuna rəhbərlik edən Ermənistan parlamentinin üzvü Mixitar Ayrapetyan yazıb. Sputnik Ermənistan xəbər verir ki, son bir neçə gündə Ayrapetyan Ermənistan-İran əlaqələri üzrə bəzi tərəfdaşları ilə telefon danışıqları aparıb, onlar da əvvəllər mediada və sosial şəbəkələrdə yayılan məlumatları təsdiqləməyə Xatırladaq ki, İranda erməni hərbiçiləri barədə məlumat ortaya çıxdıqdan sonra hərbiçilərin ailə üzvləri Yerevandakı İran səfirliyinin yanında toplaşmağa başlamışdılar. Noyabrın 20-sində səfirlik bu məlumatı təsdiq edə bilməyəcəyini söyləmiş, ancaq onu araşdıracağına söz vermişdi. Öncə qeyd etmək istərdik ki, Fransa Senatında qəbul edilmiş Dağlıq Qarabağ Respublikasının tanınması zərurəti adlı qətnamə təklifi bir qrup qatı erməni pərəst senator tərəfindən irəli sürülüb. Azərbaycan Respublikasının Fransadakı səfiri qətnamənin səs verməsindən bir gün öncə senatın dinləmə prosedurlarına uyğun olaraq senat üzvləri qarşısında çıxış edib və qətnamə təklifi ilə bağlı burada əks olunan bir tərəfli və həqiqətə uyğun olmayan məqamlarla bağlı ətraflı məlumat təqdim edib. Buna rəğmən senat tərəfindən tamamilə qərəzli qətnamə qəbul edilməsi yalnız təxribat kimi qiymətləndirilə bilər. Görünür, Fransa erməniləri münaqişə mövzusundan seçki məqsədləri üçün geniş şəkildə istifadə edirlər. Oxu24.com xəbər verir ki, bu fikirləri Azərbaycan Respublikasının Xarici İşlər Nazirliyinin Mətbuat Xidməti İdarəsinin şərhində yer alıb. Vurğulamaq istərdik ki, Senatın qəbul etdiyi qətnamənin hüquqi qüvvəsi yoxdur. Lakin qətnamənin siyasi məna kəsb etdiyini nəzərə alaraq, vasitəçi mandatı daşıyan bir ölkənin belə bir qətnamə ilə çıxış etməsi ölkənin bir tərəfi Tərəfliyini ciddi şəkildə şübhə altına alır. Bu, həmçinin Azərbaycan ictimaiyyətində Fransanın ədalətli vasitəçi nüfuzuna xələl gətirir. Əlbəttə, onu da qeyd etməliyik ki, Fransa Respublikasının münaqişənin həlli ilə bağlı rəsmi mövqeyi dövlətin yüksək səviyyəli rəsmiləri, o cümlədən ölkə prezidenti və Xarici İşlər Naziri tərəfindən səsləndirilib. Fransa Azərbaycanın ərazi bütövlüyünü dəstəkləyir və bu mövqe istər iki tərəfli çərçivədə, istərsə də Avropa İttifaqı ilə imzalanan sənədlərdə öz əksini tapıb. Fransanın Avropa və Xarici İşlər Nazirliyinin senatda keçirilən müzakirələrdə çıxış edən dövlət katibi də rəsmi mövqeyi çıxışında ifadə etdi. Fransa senatının qərəzli qətnamələr qəbul etmək əvəzinə bölgədə sülh, sabitlik və tərəqqiyə xidmət edən fəaliyyətlə məşğul olması həm Fransanın maraqlarına cavab verər, həm də bölgənin dayanıqlı inkişafına yardımcı olardı. Paşinyan Rusiya ilə münasibətləri gücləndirə bilmədi, daha sonra İran və Çin ilə olan əlaqələri də korladı. Yeni Sabah az xəbər verir ki, bunu Ermənistanın sabiq başnaziri Qrant Baqratyan keçirdiyi mətbuat konfransında deyib. Onun sözlərinə görə 25 il əvvəl bir-birini tamamlayan siyasətlər yürütmək mümkün idi. Lakin indi Rusiya və ABŞ-ın yolları ayrılıb və həmin vaxt dünya güclərinin dövrü idisə, indi regional güclərin dövrüdür. Əlavə olaraq Qərb bu bölgəni çoxdan Türkiyəyə həvalə edib. Baqratyan qeyd edib ki, ABŞ və Avropa İttifaqı bu bölgəni Türkiyənin mərhəmətinə tapşırarsa, Ermənistan üçün seçim Rusiya ilə Türkiyə arasında olacaq. Onun sözlərinə görə İrəvan, Tehran və Tiflislə münasibətləri inkişaf etdirə bilmədi. Üstəlik Uyğurlarla problemi və antitürk siyasi mövqeyini açıq şəkildə bəyan etdi və bununla Çin ilə münasibətlər ciddi şəkildə pozuldu. O, Ermənistanın ABŞ-ın yaratdığı və Çindəki Uyğurlara fəal dəstək verən Beynəlxalq Dini İnanc Azadlığı İttifaqına qatıldığını xatırladıb. Qərb ölkələrinə gəldikdə Ermənistanın keçmiş baş nazirinin dediyinə görə əlbəttə ki, Trudeau, Kanadanın baş naziri ilə şəkil çəkdirmək və ya
Merkel'lə Almanya kansleri ilə selfie etmək xoşdur. Amma onların heç biri nə sursat, nə davadanlıqla Ermənistana kömək etmək fikrində deyildi. Baqratyan yaxın gələcəkdə Rusiyanın Ermənistan ordusunu gücləndirməyə çalışacağını, ancaq burada yalnız silahlı qüvvələri deyil, ölkəni də gücləndirə biləcək bir lider ehtiyac olduğunu vurğulayıb. Xatırladaq ki, 9-undan 10-na keçən gecə üç tərəfli atəşkəs elan edilməsinin nəticələrindən sonra Rusiyanın sülh məramlı kontingenti artıq Dağlıq Qarabağda yerləşdirilib. Qələbəmizin qəhrəmanlarından biri olan müharibədə yaralanmış Elçin Səmədovun ailəsinə ev tikintisini Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi öhdəsinə götürüb. Bu barədə Nazirliyin İctimaiyyətlə Əlaqələr və Kommunikasiya Şöbəsinin müdiri Fazil Talıbov məlumat verib. Onun sözlərinə görə Nazirliyin əməkdaşları müharibədə çoxsaylı qəlpə yarası almış Elçinlə görüşüb, ailəsinin vəziyyəti ev şəraiti ilə yerindəcə tanış olublar. Elçin yaxın günlərdə əməliyyat olunacaq Qəbələ şəhərində yaşayan ailə 4 nəfərdən ibarətdir. Özü, anası, biri məktəbli olan, digər peşə təhsili alan iki qardaşı. Nazirlik ağır məişət şəraiti olan vaqon evdə yaşayan ailə üçün sosial tərəfdaşların dəstəyi ilə fərdi ev tikilməsini qərarı alıb. Əsgərin anası Şükürova Vüsalə Müzəffər qızının işsiz olduğu nəzərə alınaraq öz istəyi ilə sosial xidmət sahəsində işlə təmin olunub. Ailənin ünvanlı sosial yardım almaq hüququna da baxılacaq. Elçinin qardaşı peşə təhsilini bitirdikdən sonra onun da işlə təminatına kömək göstəriləcək.